demektir lan? Ha demek istedim ki sözümü tanımayasan diye. Evvel arvadından icazı al. Bəsdirin! Heç de deyib eləməm sənsə. Mənə mesaj gəlməyib baxa. Aşkım, nə mesaj, ha? O mesaj mənə gəlib çünkü. Tərbəmme! Sən arvadığın neyi ondan eksikdi ki? Sən ondan görüşürsən. Neyi? Dincəlmək istəyirəm, bezirəm. Nankör, nankör. Rahatlık istəyir kişinin oğlu. Və sən arvadın, arvadın ne istəyir? İnsan qatılam, şərəfsiz. Baş sponsor Sopsan Boyaları. Ata Ocağı, 19 aprel, saat 21:55'de, Xəzərdə.